Salam hörmətli izləyicilərimiz. Bu günləri Biləcərdə 314 nömrəli məktəbə 100 metr məsafədə 137 nömrəli marşrut yaxınlıqdan keçir. Bura qarajıdır. İki maşın rahat daxil ola bilər. Burada həyətidir. Bura istipoldur. Bura bir otaq. Burada bir otaq. Burada bir otaq. Burada da sanitar qovşağı. Qalxaq ikinci mərtəbəyə. Bura balkon kimi nəzərdə tutulub. Burada ikinci mərtəbə dəhlizidir. Bura mətbəxidir. Bura bir yataq otağı. Burada da bir yataq otağı. Burada bir sanitar qovşağı. Burada bir yataq otağı. Burada qonaq otağıdır. Evin sənədi bələdiyyədir. Arxiv arayışı var. Start qiymət 140 min manata deyilir. Real alıcı endirim olacaq. Kimə maraqlı olsa səhifədə nömrə var. Buyurub əlaqə saxlaya bilərsiniz. Əgər sizin də satışda əmlakınız varsa bizə müraciət eləyin. Tez bir zamanda satışına kömək eləyək. Sağ olun.